İsmayıllı rayonunda piyadanın ölümüylə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə İsmayıllı Basqal yolunda qeydə alınıb. Şamaxı rayon sakini Rəhimov İfadə Şakiroğlu yolu keçmək istəyərkən avtomobil tərəfindən vurulub. Ağır xəsarət alan İfadə Rəhimov hadisə yerində dünyasını dəyişib. Meyit müayinə olunması üçün Səhiyyə Nazirliyinin məhkəmə tibbi ekspertizası və patoloji anatomiya birliyinin Şamaxı şöbəsinə yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.